qonşu rayonlardan müraciət eləmişdi, hansı ki biz tapmışdıq onda süd vəzini xərçəngi. Allahın köməkliyi ilə xanım getdi, əməliyyat olundu. Ondan sonra şüasının kimyasını aldı. Çox yaxşıdır, heç bir orqanlara metastaz yoxdur. Mən süd vəzi xərçəngindən əziyyət çəkirdim və buna görə də həkimlərə müraciət edirdim. Amma daha sonra, yəni hər yerdən əlim üzüləndən sonra gəldim ki, Xoşbəxt xanımın yanına. Əməliyyat olmaq istəmirdim. Deyirdim ki, istəmirəm də əməliyyat olmaq, qorxurdum daha doğrusu. Çünki mənim vəziyyətim yaxşı deyildi. Həkimlər mənə 3-cü dərəcəni qoymuşdular, qaranti vermirdilər. Ondan sonra Xoşbəxt xanım məni başa saldı ki, sən Allaha şükür elə ki, həkimlər səni əməliyyata götürür. Əməliyyat olun gələn, həyatdan təcrüdə olma, həyatla pozitiv ol həmişə. Nəysə, Xoşbəxt xanımın sözü ilə mən getdim, əməliyyat olundum. Hazırda yaxşıyam, hardasa 5 ayda əməliyyat olunmuşam. Hər tərəfli Xoşbəxt xanıma minnətdaram, həmişə ona minnətdar olacam. Çünki o məni başa salmasaydı, mən hələ də əməliyyat olunmamışdım, bəlkə də Allah bilir hardaydım.